Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Gəncədə fəaliyyət göstərən Old Rap qrupunun rəhbəri 37 yaşlı reper Rəhman Atəş qəfildən dünyasını dəyişib. Manşet az xəbər verir ki, reperin qəfil ürək tutma səbəbindən vəfat etdiyi bildirilir. Qeyd edir ki, Rəhman Hüseynov bir müddət Gəncə Şəhər Gənclər və İdman Baş İdarəsində də çalışıb. Manşet az xəbər verir ki, reperin qəfil ürək tutma səbəbindən vəfat etdiyi bildirilib. Allah rəhmət eləsin.